Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir rahmanir rahim. Onlar biri digərindən olan hənif bir nəsildilər. Allah eşidəndir, biləndir. Bir zaman İmranın arvadı demişdi: Ey Rəbbim, Mən bətnimdəkini sənə qul olmaq üçün nəzir etdim. Məndən qəbul et. Həqiqətən sən eşidənsən, bilənsən. Ondan azad olduğu zaman demişdi: "Ey Rəbbim, mənim qızım oldu." Allah onun nə doğduğunu daha yaxşı bilirdi. Axı oğlan qız kimi deildir. Mən onun adını Məryəm qoydum. Onu və onun nəslini lənətliş şeytandan qorunmağı sənə həvalə edirəm. Rəbbi onu yaxşı tərzdə qəbul etdi. Onu gözəl bir bitki kimi yetişdirdi və onu Zəkəriyyaya həvalə etdi. Zəkəriyyə hər dəfə onun yanına ibadətgahə daxil olduqda Onun yanında ruhu olduğunu görərdi. O dedi: "Ey Məryəm, bu sənin üçün hardandır?" Məryəm dedi: "Bu Allah tərəfindəndir." Həqiqətən Allah istədiyi kimsəyə hesabsız ruhu verir. Bir zaman mələklər dedilər: Ey Meryem, həqiqətən Allah səni seçdi, təmizlədi və seçib aləmlərin qadınlarından üstün etdi. Ey Meryem, Rəbbinə itaat et, səcdə qıl və rüküyə gedənlərlə birlikdə rüküyə gəl. Bunlar qeyb xəbərlərindəndir ki, Onu sənə vəhd edirik. Hansının Məryəmə himaya edəcəyi barədə qələmlərini püsk attıqları zaman sən onların yanında değildin. Bir-birlərilə mübarizə etdikdə də sən onların yanında değildin. O zaman mələklər dedilər: "Ey Məryan, həqiqətən Allah səni öz tərəfindən adı Məryəm oğlu İsa Məsih olan bir kəlmə ilə müjdəliləyir. O bu dünyada və axirətdə şan şöhrətli və Allah'a yaxınlaşdırılmışlardan olacaqdır. O həm beşikdə ikən, həm də yetkin çağında insanlarla danışacaqdır və salihlərdən olacaqdır. Məryəm dedi: "Ey Rəbbim, mənə bir insan toxunmadığı bir halda necə övladım ola bilər?" Allah dedi: "Allah beləcə istədiyini yaradır. O bir işin olmasını istədikdə, ona ancaq ol deyir, Qoda olur. Onlar həm də küfr etdiklərinə və Məryəmə böyük bir bəhtdan dediklərinə görə, bir də həqiqətən biz Allahın elçisi Məryəm oğlu İsa Məsihini öldürdük dediklərinə görə lənətə düşdürüldülər. Halbuki onu nə öldürdülər, nə də çarmıxa çəkdilər. Onlara ancaq İsanın bənzəri göstərildi. Şübhəsiz ki, bunda ixtilaf edənlər onun barəsində şək ki, şübhə içindədillər. Bu haqqda onların zənnə uymaqdan başqa heç bir məlumatı yoxdur. Onlar onu öldürdüklərinə yəqinliklə əmin deyillər. Ey kitab ehli, Dininizdə ifrata varmayın. Və Allah barəsində yalnız həqiqəti deyin. Məryəm oğlu İsa Məsih ancaq Allahın elçisidir. Onun Məryəmə göndərdiyi ol kəlməsi və onun tərəfindən göndərilən bir ruhdur. Allaha və onun elçilərinə iman gətirin. Və Tanrı 3-dür deməyin. Batıl əqidənizə son qoyun. Bu sizin üçün xeyirli olar. Həqiqətən Allah tək ilahdır. O paqdır. Müqəddəsdir. Övladı olmaqdan uzaqdır. Göylərdə və yerdən nə varsa ona məxsusdur. Qoruyan olaraq Allah yetər. Şübhəsiz ki, Allah Məryəm oğlu Məsihdir deyənlər artıq kafir oldular. Bəki, əgər Allah Məryəm oğlu Məsih-i onun anasını və yer üzündə olanların hamısını məhbetmək istəsə Kim ona bir şeylə mane ola bilər? Göylərin, yerin və onların arasında olanların səltənəti Allahə məxsusdur. Allah istədiyini yaradır. Allah hər şeyə qadirdir. Onların ardından cə Məryəm oğlu İhsanı özündən əvvəlki Tövratı təsdiqləyici olaraq göndərdik. Ona içərisində hidayət və nur olan, özündən əvvəlki Tövratı təsdiqləyən, müttəqiylər üçün doğru yol göstəricisi və öyüd nəsihət olan İncil verdi. Şübhəsiz ki, Allah Məryəm oğlu Məsihdir deyənlər artıq kafir oldular. Məsih isə demişdir: Ey İsrail oğulları! Rabbin və Rəbbiniz olan Allah'a ibadət edin. Həqiqətən də Allah'a şərik qoşan kimsəyə Allah cənnəti haram etmiş və onun sığınacağı yer ordur. Zalimlərə kömək edən olmayacaqdır. İsrail oğullarından kafir olanlar həm Davudun, həm də Məryəm oğlu İsanın dili ilə lənətləndilər. Bu onların asi olduqlarına və Allahın qoyduğu hədləri aşdıqlarına görə idi. Allah deyəcəydir: Ey Məryəm oğlu İsa, sənə və anana olan nemətimi xatırla. O zaman səni müqəddəs ruhla güvvətləndirmişdim. Sən həm beşikdəyikən, həm də yetkin çağında insanlarla danışırdın. Sənə yazmağı, hikməti, Tövratı və İncili öyrətmişdim. Sən mənim iznimlə palçıqdan quşa bənzər bir şey düzəldib ona üfürürdün, o da mənim iznimlə quş olurdu. Sən mənim iznimlə anadan gəlmə körü və cüzam xəstəliyinə tutulanı sağaldır və mənim iznimlə ölüləri dirildirdin sən İsrail oğullarının yanına açıq aydın dəlillərlə gəldikdə mən onları səndən dəf etmişdim onlardan kafir olanlar isə demişdilər bu açıq aydın sehirdən başqa bir şey deyildir Bir zaman həvvarələr demişdilər: Ey Məryəm oğlu İsa, Rəbbim bizə göydən bir süfrə endirə bilərmi? O da onlara demişdi: Əgər möminsinizsə, Allahdan qorxun. Məryəm oğlu İsa dedi: Ey Allahım, ey bizim Rəbbimiz, Bizə göydən bir süfrə endir ki, bizim həm birincimiz, həm də axırıncımız üçün bir bayram və səndən bir möcüzə olsun. Bizə ruzi ver. Sən ruzi verənlərin ən yaxşısısan. Allah deyəcəydir: Ey Məryəm oğlu İsa, sənmi insanlara Allahı qoyub məni və anamı iki məbud qəbul edin demişdi. İsa deyəcək: "Sən pak və müqəddəssən. Haqqım olmayan bir şeyi demək mənə yaraşmaz. Əgər bunu demiş olsaydım, əlbəttə sən onu bilərdin. Sən mənim qəlbimdə olanları bilirsən. Mən isə sənin özündə olanları bilmirəm." Şübhəsiz ki, qeybülləri bilən sən-sən. Onlar Allahı qoyub baş keşişlərini və rahiblərini, bir də Məryəm oğlu İsa'nı tanrılar qəbul etdilər. Halbuki onlara ancaq tək olan ilaha ibadət etmək əmr olunmuşdur. Ondan başqa məbud yoxdur. O, bunların şərik qoştduqları şeylərdən uzaqdır. Kitabda Məryəmi də yada sal. O zaman o ailəsindən ayrılıb şərq tərəfdə olan bir yerə çəkilmiş və ibadət vaxtı onlardan gizlənmək üçün pərdə tutmuşdu. Biz öz ruhumuz Cəbrayili onun yanına göndərdik. O Məryəmin qarşısında kamil bir insan surətində meydana oldu. Məryəm dedi: Mən səndən mərhəmətli Allah'a sığınıram. Əgər müttəqisənsə, mənə toxunma. Mələk dedi: Mən sənə ancaq pak bir oğlan bəxş etmək üçün Rəbbinin elçisiyəm. Məryəm dedi: Mənə bir insan toxunmadığı və özüm də zinakar olmadığım halda necə mənim övladım ola bilər? Mələk dedi: O belədir. Lakin Rəbbim buyurdu: Bu mənim üçün asandır. Biz onu insanlar üçün bir möcüzə və öz tərəfimizdən bir mərhəmət edəcəyik. Bu hökmü verilmiş bir işdir. Məryəm uşağa qaldı və bətnindəki ilə birlikdə gedib uzaq bir yerə çəkildi. Doğuş sancıları onu bir hurma ağacının gövdəsinə söykənməyə vadar etdi. O dedi: "Caş, bundan əvvəl öləydim və bir dəfəlik unuduleydim." Məryəmin aşağı tərəfindən Cəbrayil onu səsliyib dedi: "Qəmyə mə, Rabbin sənin ayağının altından bir bulaq axıtdı. Hurma ağacının gövdəsini özünə tərəf silklə ki, üstünə yetişmiş təzə hurma tökülsün. Ye iç, gözün aydın olsun. Əgər insanlardan kimisə görsən, de: Mən mərhəmətli Allah'a oruç tutmağı nəzər etmişəm. Odur ki, bu gün heç kimlə danışmayacağam. Məryəm körpəni qucağına alıb öz tayfasının yanına gətirdi. Onlar dedilər: "Ey Məryəm, sən yaramaz bir iş tutmusan. Ey Harun'un bacısı, atam pis kişi, anan da pozğun deyildi." Məryəm ona işarə etdi. Onlar dedilər: "Beşikdə olan körpə ilə necə danışaq?" Körpə dil açıb dedi: Həqiqətən də mən Allahın quluyam. O mənə kitab verdi və məni peyğəmbər etdi. Harada oluramsa olum, məni mübarək etdi və nə qədər ki, sağam mənə namaz qılıb zəkat verməyi əmr etdi. Həm də məni anama qarşı qayğıkeş etdi. Mənə lovğa və bədbəxt etmədi. Doğulduğum gündə, öləcəyim gündə, yenidən dirildiləcəyim gündə mənə salam olsun. Başında şüpheyə düşdükləri haqq söz olan Məryəm oğlu İsa budur. Allaha övlad götürmək yaraşmaz. O pak və müqəddəsdir. O bir işin olmasını istədikdə ona ancaq ol deyər, o da dərhal olar. İsa dedi: Həqiqətən Allah həm mənim Rəbbim, həm də sizin Rəbbinizdir. Eleyisə yalnız ona ibadət edin. Düz yolda budur. Sonra firqələrin arasında ziddiyyət düşdü. Böyük günü görəcək kəfirlərin vay halını. Onlar bizim huzurumuza gələcəkləri gün necə yaxşı eşidəcək, necə də yaxşı görəcəklər. Lakin zalımlar bu gün açıq-aydın azgınlıq içindədirlər. Sən onları işin bitmiş olacağı peşmançılıq günü ilə qorxu. İndi onlar hələ qəflətdədirlər və iman gətirmirlər. İsmatını qoruyan Məryəmi də yada sal. Biz onun paltarının döşündəki kəsinə öz ruhumuzdan Cəbrail vasitəsilə üfürdük, onu və onun oğlunu aləmlərə bir möcüzə etdik. Biz Məryəm oğlunu və onun anasını bir möcüzə etdik. Onları əlverişli bir yerdə, çeşmə axan bir təpədə yerləşdirdik. Bir zaman biz peyğəmbərlərdən əhd almışıq. Səndən də, Nuhdan da, İbrahimdən də, Musa'dan da, Məryəm oğlu İsa'dan da biz onlardan möhkəm bir əhd almışıq. Məryəm oğlu örnək göstərilincə sənin xalqın sevincdən güldü. Sağ tərəf sahibləri. Nə xoşbəxt sağ tərəf sahibləri. Bir zaman Məryəm oğlu İsa demişdi: Ey İsrail oğulları, həqiqətən mən Allahın sizə göndərdiyi, məndən əvvəl nazil edilmiş Tövratı təsdiqləyən Və məndən sonra gələcək Əhməd adlı peyğəmbərlə sizi müjdəliyəm bir elçisiyəm. Allahın elçisi olaraq açıq-aydın dəlillər gətirdikdə onlar bu aşkar bir sehrdir dedilər. Ey iman gətirənlər, Allahın köməkçiləri olun. Necə ki Məryəm oğlu İsa həvarilərə Allah yolunda kimlər mənə köməkçi olacaq demiş. Həvarilər də bizi Allahın köməkçiləri demişdilər. İsrail oğullarından bir zümrə iman gətirdi. Digər bir zümrə isə kafir oldu. Biz də iman gətirənləri düşmənlərinə qarşı güvətləndirdik və onlar üstün gəldilər. Həmçinin ismətini qoruyan İmran qızı Məryəm də misal çəkdi. Biz ona paltarının yaxasından öz ruhumuzdan üfürdük. O, Rəbbinin sözlərini və onun kitablarını təsdiq etdi və itayət edənlərdən oldu.